Salam, hər vaxt xeyir olsun. Mərkəzi yoldan 3 metr içəridə belə bir 4 otaqlı kupçalı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Həyət daşı döşənib. Yəni gördüyünüz kimi pəncərənin qabağını heç bir maneə kəsmir. Yəni həyətə baxır. Bu həyətidir. İki daş hündürlüyündə tikilib. Daxil evin içərisinə. Bura bir otaqdır. Kupçalıdır. Bu ikinci otaqdır. Bu üçüncü otaqdır. Bu da dördüncü otaqdır. Burası sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Yəni yaşayışlı ev olub. Bu da mətbəxidir. Start qiyməti 58 min manatdır. Ev qurtardı. Cüzi endirim olacaq. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmayı unutmayın.